Salam. Mənim adım Cihangir Novruzovdur. Mən Türkiyədə, Adana şəhərində yaşayıb çalışıram. Mən təəssüf hissi ilə bəyan etmək istəyirəm ki, 27 sentyabr 2020-ci il tarixindən işğalçı Ermənistan silahlı birləşmələri atəşkəs rejimini kobud şəkildə pozaraq Azərbaycanın cəbhə bölgəsində yaşayan mülki əhalimizi güclü atəşə tutmuşlar. Ərazi bütövlüyümüzü və vətəndaşların təhlükəsizliyini qorumaq məqsədi ilə ordumuz işğalçıların hücumunun qarşısını almış, uzun illərdən bəri Ermənistanın işğal etdiyi torpaqlarımızı bir qismini geri almağa nail olmuşdur. Ermənistan ordusu Azərbaycan xalqı arasında panika yaratmaq məqsədi ilə daha çox insan öldürməyi hədəfləmişdir. O, bu səbəbdən də cəbhə bölgəsindən 100 kilometrlərlə uzaqda yerləşən Gəncə, Mingəçevir və başqa şəhərlərimizə atəş açmağa başlamışdır. Bu şəhərlərimizdə 100-ə qədər insan həlak olmuş, 300-dən yuxarı yaralımız var və minlərcə ev dağıdılaraq yararsız hala getirilmişdir. Ermənistan, Azərbaycan xalqına ikinci dəfə Xocalı soyqırımı yaşatmaq məqsədindədir. Dünya xalqlarına bir daha xatırlatmaq istəyirəm ki, hərbi əməliyyatlar Azərbaycanın beynəlxalq hüquq tərəfindən qəbul edilmiş və tanınmış torpaqlarında, ərazilərində gedir. Ermənistan BMT-nin Təhlükəsizlik Şurasının 4 qatnaməsini icra etməkdən imtina edir və Azərbaycan ərazilərinin işğalini dayandırmır. Azərbaycan dövlətinin heç bir başqa dövlətin ərazisində gözü yoxdur, iddiası yoxdur və mülki vətəndaşları hədəf almır. Azərbaycan tolerant, multikultural ölkədir. Beynəlxalq qanunlara riayət edir. Ölkənin konstitusiyasına hörmət edən hər kəs Azərbaycanda rahat, firavan yaşaya bilər. Ermənistan isə monoetnik bir ölkədir. Orada başqa xalqlara və dinlərə məxsus olan vətəndaşlar yox dərəcəsindədir. Bugün Azərbaycan öz ərazilərinin bütövlüyü və mülki vətəndaşlarının təhlükəsizliyi üçün mübarizə aparır. Ermənistan məqsədi yönlü şəkildə işğal olunmuş torpaqlarda Azərbaycanın tarixi və mədəni irsini yox edərək ətraf mühiti və həyatı məhv edir. Azərbaycanın milyonlarca məcburi köçkününün onlara məxsus olan doğulduğu torpaqlarına qayıtması bu insanların təməl hüquq haqqıdır. Xaricdəki erməni fondları Ermənistana yardımcı olmaqla onun işğalçı siyasətinə və günahsız insanların soyqırımına dəstək verirlər. Buna görə də hər kəsi bu fondlara maliyyə yardımı göstərməkdən çəkinməyə çağırırıq. Bu fondların vəsaitləri Ermənistan tərəfindən muzlu terrorçuların maliyyələşdirilməsi üçün və silah almaq üçün xərclənir. Ermənistan Azərbaycandakı dini məbədləri qəsdən hədəf alır. Öz işğalçı siyasətinin süni şəkildə dini dəstəklə təmin etməyə çalışır. Onlar kilsələri və məscidləri dağıdaraq yararsız hale gətirirlər. Biz bütün dünya xalqlarına və müxtəlif diaspor təşkilatlarına müraciət edərək beynəlxalq hüquq və normalara uyğun olaraq ədalətli mövqeyi tutmağa, Azərbaycanın bu ədalətli mübarizəsində haqqın tərəfində olmağa çağırırıq.